qanuni İslam'a inandımsa həvəsdi, billah dəxi bəsdi. Verdim xunus ondan sonra başlandı zəkatim, körləndi həyatim. Könlüm ki, o gün oldu cəhad etməkə mail, oldum heçə nail. Həqq üstə mənim bir dikər uzum daşa dəydi, yumruq başa dəydi. Axırda düşüb həccə dəxil mətləbi qandım, imanı də dandım. Qandım mənə nə təhsil alır mailin oğlu, hər sailin oğlu. Verməkdən isə xümsü özüm mən xüms aldım, şirkət işə saldım. Təhsildən ötər göndərib öyrətdim uşağı, ol başı əşağı. Qanuni İslam ilə nəqd etdi zəkatı başdan da həyat. Tapşırdım uyub dinə cəhad etməsün, amma çıxsın işə, amma həm burada özüm aldım elə məsud-i kani, istəkli məkani. Ta ki gecələr kassanın altındaca yatdım, çox arzuya çatdım. Axır belə sərvət ilə istək döşə çatdı, övrət beşə çatdı. Düşdüyü zamanat düşdü mənim el də gözümdən, feyz aldım özümdən. Bilmir yolunu tovfiq əsəndi necə azsın, indi kimə yazsın. Qandırma əbəs milləti, millət hələ qanmaz, sən tək o da yanmaz, röyyaldan o yanmaz, möhnətdən usanmaz, qışqırsan inanmaz, bomboz sifətin var, ömründə utanmaz.